Paytaxt Bakıdan 340 kilometr qət edib bu əraziyə gəldik. Füzuldəyik. Beynəlxalq aeroportun tikildiyi ərazidə. Məlumat üçün bildirək ki, Prezident İlham Əliyev yanvarın 14-də təməlini qoyduğu aeroportun eniş və uçuş zolağının tikintisi həyata keçirilir. Biz hal-hazırda uçuş enmə zolağının birinci kilometrinə dayanmışıq. Qısa müddət ərzində xeyli iş görülmüşdür və işlərin sürəti gedə-gedə artmada davam edir. İşin sürəti də əsasla o ərazinin minaların təmizlənməsindən asılıdır. Bunlar da üç istiqamətdə təmizləmə işləri gedir və ardıcıdan da tikintiləri davam edir. Tikintiyə çoxlu sayda texnika və işçi qüvvəsi cəlb olunmuşdur və Azir şirkətinin bu sahədə kifayət qədər təcrübəsi var. Tikinti üçün istehsalat bazasını gücləndiririk. Xaricdən 2 ədəd müasir tipli asfalt beton qurğusu alınıb, 3 ədəd doğracı çeşidləyici qurğu alınıb, 1 beton zavod, 1 mexaniki qarışdırıcı qurğu və çoxlu sayda tenka tikintiyə cəlb olunub. İşin sürətini artırmaq üçün biz yaxın zamanlarda 24 saat iş rejimində davam edəcəyik və proqramda belədir ki, ilin sonuna qədər bu uçuş enmə zolağını tamamilə təyyarənin inişi üçün istifadəyə verək. Bakıdan bura 340 kilometr məsafə qət etdik. 5 saat ərzində Bakıdan Füzuli rayonuna bu aeroporta çatdıq. Amma yaxın zamanlarda Bakıdan bu əraziyə, bu hava limanına aeroportdan birbaşa olaraq 35-40 dəqiqə çatmaq mümkün olacaq. Bu layihənin tərkibinə aerovağzal binası uzunluğu 3000 metr, eni 45 metr olan uçuş enmə zolağı, sahəsi 60.000 kvadrat metr olan təyyarə dayanacağı perronu, sükan yolu 6500 kvadrat metr, aeroporta giriş yolu 5000 kvadrat metr, 120 avtomobil dayanacağı ilə birlikdə. Hal-hazırda gördüyünüz kimi burada obyektdə minalardan təmizləmə prosesi də davam etdirilir. Müdafiə Nazirliyinin, minalardan təmizləmə agentliyinin və eləcə də xarici ölkələrdən dəvət olunmuş mütəxəssislərinin. Bu ərazidə 130 kilometr uçuş enmə zolağı tam tikilənə dək 130 kilometr müxtəlif tipli kabellər, elektrik, rabitə, fibroptik bu kabellər uçuş enmə zolağı ilə bağlı çəkiləcəkdir. Eləcə də elektrik təminatı ilə bağlı Füzuli şəhərində elektrik stansiyasından bura 6 kilometr uzunluğunda 2 xətt, 10 kilovoltluq xəttlər çəkilməlidir. Ərazinin içində isə müxtəlif mühəndisi kommunikasiya işləri görüləcəkdir. Bu ilin sonuna kimi biz uçuş enmə zolağını tamamlamağı və istismara verilməsini planlaşdırırıq. 28 ildən sonra bu ada sahiblənmək, 28 ildən sonra bu ad altında beynəlxalq hava limanı inşa etmək sözün əsl mənasında qürur vericidir. Bu hava limanı tez bir zamanda inşa ediləcək. Ölkə vətəndaşları, ölkəyə gələn turistlər Şuşaya, Laçına, Qubadlıya, Zəngilana, Kəlbəcərə tez bir zamanda, qısa vaxt ərzində gedib gələ biləcəklər.